Mənim ölkəm kimi zəngin bir ölkə. Səfətlər olan bir ölkə. Məmlurların milətlər olan bir ölkə. Məmlurlar deyəndə əziz халqım, ay yerə buna diqqət edin. Sübət çox yüksək ağlı məmurlardan gəlmir. Mən o qədər aşağı ağlı məmurlarla bağlı məlumatım başa gəlməyə də yaşıram dəyərli xalqım. Bizisə bu yıpranğa apardığı siyasət nəticəsində ölkənin içində hıqab edə bilmədik. Ölkənin qarşısına çıxmalı olmuşuq. Çünki Əsiz bəkim Xəmo bəkim Əsiz Allahım, hətta bəkim Əsiz Allah həbs oldu. Çünki digər həmkarlarımız da həbs oldular. Çox səlamkarlarımız hər səs, hər əsərlər. Azad sözü deyəm. Müstəqil fikir ifadə edənləri salar həbs oxudur. Və burada bir şey eləmək istəyirəm. Mənim gözləntim oldu ki, ən azı Azərbaycan da hər hansı bir rayonda maliyyə şöbəsinin müdiri, təhsil xidmətinin müdiri, xarici ağra müdiridir. Bakıda hüquq-i idarəsinin müdiridir. Hüquq-i idarəsinin müdiri boyunca heçincə bir vəzifə də sözcə. Ölkənin xaricinə 10 milyonlarla kapital daşıyırsa, 10 milyonlarla rüşvət uzaqlaşırsa. O zaman o zaman niyə Azərbaycanın bu vətən yolunda canını vermiş qazısı? bu vətən yolunda canının bir hissəsindən geçmiş. Oğlu bu vətən yolunda şəhid olmuş bir Azərbaycan balasının ailəsi ehtiyac içinde yaşamalıdır. Niyə? Bulumuz yoxdur. Qeyr. Azərbaycanın varlığı ülkelerinden biridir dünya. Həm də regionun. Niyə? Çünki, çünki xalq, çünki hakimiyyət heç vaxt halkla hesablaşmaq istəmir. Halkın dertlerini bilmir. Onu heç vaxt onları önəmsəmir. Şəhid anasının videosu gelip az qalıp bütün sosial şəbəkələrdə yayılır. İcra bakısı deyir ki, oğlum mənə yürüdü. Ha, pulumuz adım yoktu, get buradan. Ha, təhkir edin ki, şəhid anasına. O şəhid anası ki, canlı veren o oğlu bu vətən üçün boyama da çatdırıbdı və yani dövlət ona 1 manat yardım verilmişdi. Bu hakimiyyətin dəstəyi nəticəsində o ana 1 manat ala bilmədi qaldı üçün. Uşaq pul verilmir, yardım verilmir. Çətin günlərində, ailənin ehtiyacı çox olduğu günlərində onların pullar əlindən alınır, rüşvətlə izləşirlər, kaçaqlaşırlar, amma onlara yardım olunmur. Sonunda da o ananı yoxladı şəhid oldu.